Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Astı və xəbər izləyirsiniz. Studiyada Samira Mustafayevadır. Xəbər verdiyimiz kimi, sentyabrın 12-sində gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Təxribatla bağlı Müdafiə Nazirliyində briefing keçirilib. Sentyabrın 12-sində gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın rayonları istiqamətlərində geniş miqyaslı təxribat törədib. Ermənistan silahlı qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqələri arasındakı ərazilərin və təminat yollarının minalanmasını həyata keçirib. Bu əməllərin qarşısını dərhal alınması məqsədi ilə bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində döyüş toqquşması baş verib. Qarşı tərəfin Basarkeçər, İstisu, Qaraşilsə və Gorus yaşayış məntəqələri istiqamətində yerləşən bölmələri tərəfindən Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisindəki bəzi mövqeyləri, sığınacaqlar və dayaq məntəqələri müxtəlif çaplı silahlar, o cümlədən minatanlardan intensiv atəşə tutulub. Nəticədə şəxsiyyət arasında itkilər var. Hərbi infrastruktura da ziyan dəyib. Ermənistan silahlı qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması, hərbi qulluqçularımızın o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olunmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə hazırda Azərbaycan ordusunun bu istiqamətlərdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Qarşı tərəfin atəş nöqtələri susturulmaqla döyüş toqquşmasının miqyasının genişlənməsinin qarşısına alınması məqsədi ilə zəruri tədbirlər həyata keçirilir. Təxribat əməliyyatlarına cəlb olunmuş Ermənistan silahlı qüvvələrinin canlı qüvvəsi və döyüş texnikası sırasında itkilər var. Ümumiyyətlə, son bir ay ərzində Ermənistan silahlı qüvvələrinin dövlət sərhədinin Laçın, Gədəbəy, Daşkəsən və Kəlbəcər rayonları istiqamətində təxribatları Azərbaycan ordusunun həmin rayonların ərazisindəki mövqələrinin müxtəlif çaplı silahlardan atəşə tutulması halları intensiv və sistematik xarakter daşıyırdı. Eyni zamanda Ermənistan tərəfindən Azərbaycan sərhədləri boyunca hücum təyinatlı silahları, ağır artilleriya vasitələrini və şəxsi heyəti cəmləşdirilməsi müşahidə olunmaqdaydı. Bütün bu faktlar Ermənistanın geniş miqyaslı hərbi təxribata hazırlaşdığına dəlalət edirdi. Ermənistan bu kimi əməlləri ilə həmçinin Azərbaycanın işğaldan azad edilmiş sərhədyanı rayonlarda həyata keçirdiyi iri miqyaslı mülki infrastruktur layihələrinin icrasını ləngitmək və Azərbaycan sərhədləri yaxınlığında gərginliyin mühitini saxlamaq məqsədini görür. Bundan başqa qeyd edim ki, Ermənistan kütləvi informasiya vasitələri və sosial media segmentində Azərbaycanın Ermənistan ərazisində müdaxilə etməsi barədə yayılan xəbərlər cəfəngiyatdan başqa bir şey deyil. Regionda yeganə təcavüzkar və işğalçı dövlət Ermənistan Respublikasıdır. Fakt budur ki, Ermənistan silahlı qüvvələrinin şəxsiyyəti və texnikasının Azərbaycanın Qarabağ iqtisadi zonasında mövcudluğu hələ də davam edir. Azərbaycan ordusu Ermənistanın geniş miqyaslı təxribatına cavab olaraq lokal əks tədbirlər həyata keçirir və atəş nöqtələrini neytrallaşdırır. Ermənistanın davam edən hərbi avantura və revanşizm siyasəti son bir ay ərzində Kəlbəcər, Laçın, Daşkəsən, Gədəbəy və digər istiqamətlərdə Azərbaycan ordusunun mövqələrini intensiv atəşə tutması və bu gün törətdiyi geniş miqyaslı təxribatları vəziyyətin gərginləşməsinə başlıca səbəbdir. Ermənistan tərəfindən güya Azərbaycan ordusunun mülki əhalini, obyektləri və infrastrukturu hədəfə alması barədə yayılan məlumatlar həqiqəti əks etdirmir. Bunların hamısı Ermənistan tərəfindən yaydığı növbəti dezinformasiyadır. Ermənistanın təxribatlarına cavab olaraq əks tədbirlər lokal xarakter daşıyır və atəş nöqtəsi olan legitim hərbi hədəflərə qarşı yönəldilir. Cavab tədbirləri kiçik miqyaslı və hədəflənmiş xarakter daşıyaraq
Azərbaycan sərhədlərinin təhlükəsizliyini təmin etmək və Ermənistanın təxribatlarına son qoymaq məqsədi daşıyır. Xatırladıram ki, mülki obyektlərin və günahsız insanların hədəfə alınması Ermənistan silahlı qüvvələrinin tətbiq etdiyi standart bir metoddur. 30 illik işğal dövründə və 44 günlük vətən müharibəsi dövründə məhz Ermənistan tərəfi ballistik raketlər və kasetli bombalarla qəsdən və məqsədyönlü şəkildə Azərbaycan şəhərlərini və mülki əhalini hədəfə alırdı. Bir daha bəyan edirik ki, baş vermiş təxribat, qarşı durma və itkilərə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bir daha kütləvi informasiya vasitələrini və sosial media istifadəçilərini qarşı tərəfin dezinformasiyasını tirajlamamağa, eyni zamanda Müdafiə Nazirliyinin rəsmi məlumatlarına istinad etməyi çağırırıq. Yaranmış vəziyyətlə bağlı əlavə məlumat ictimaiyyətə çatdırılacaq. Diqqətinizə görə sağ olun. Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin törətdikləri geniş miqyaslı təxribatla bağlı Xarici İşlər Nazirliyi bəyanat yayıb. Bəyanatda deyilir, 12 sentyabr 2022-ci il tarixində gecə saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata əsasən Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında ərazinin dağlıq relyefi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqeləri arasındakı ərazilərin və təminat yollarının minalanmasını həyata keçirib. Ermənistan silahlı qüvvələri bununla yanaşı Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları arasındakı mövqeləri müxtəlif çaplı silahlar, o cümlədən mina atanlardan istifadə edərək intensiv atəşə tutub. Nəticədə silahlı qüvvələrimizin şəxsi heyəti arasında itkilər var, hərbi infrastruktura ziyan dəyib. Ermənistan silahlı qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması, hərbi qulluqçularımızın o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olunmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə döyüş toqquşmasının miqyasının genişlənməsinin qarşısı alınıb və Ermənistan silahlı qüvvələrinin atəş nöqtələrinin susdurulması istiqamətində Azərbaycan ordusunun bu istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülüb. Habelə Ermənistan tərəfindən güya Azərbaycan ordusunun mülki əhalini, obyektləri və infrastrukturu hədəfə alması barədə yayılan məlumatları həqiqəti əks etdirmir və Ermənistan tərəfinin yaydığı növbəti dezinformasiyadır. Ümumiyyətlə, son bir ay ərzində Ermənistan Silahlı Qüvvələrinin dövlət sərhədinin Laçın, Gədəbəy, Daşkəsən və Kəlbəcər rayonları istiqamətində təxribatları, Azərbaycan ordusunun həmin rayonların ərazisindəki mövqələrin müxtəlif çaplı silahlardan atışı tutulması halları intensiv və sistematik xarakter daşıyırdı. Eyni zamanda Ermənistan tərəfindən Azərbaycan sərhədləri boyunca hərbiləşmənin artırması, bölgədə ağır texnika və iri çaplı silahlar yerləşdirməsi Ermənistanın geniş miqyaslı hərbi təxribata hazırlaşdığını göstərirdi. Bununla yanaşı Ermənistanın normallaşma prosesini müxtəlif bəhanələrlə ləngitməsi, beynəlxalq səylərlə aparılan danışıqlarda destruktiv mövqe nümayiş etdirməsi, üç tərəfli bəyanatlar və əldə edilmiş razılıqlar çərçivəsində öhdəliklərə zidd olaraq erməni silahlı birləşmələrini Azərbaycan ərazisindən çıxarmaması, Ermənistanda istehsal olunan minaların son zamanlarda Laçın ərazisində yerləşdirilməsi də daxil olmaqla ərazilərin minalanmasını davam etdirilməsi, kommunikasiyaların və nəqliyyat marşrutlarının açılması işlərində Ermənistan tərəfindən yeni şərtlərin irəli sürülməsi və prosesi dağıtması, eləcə də sülh gündəliyinə qarşılıq verməməsi Ermənistanın sülh prosesində maraqlı olmadığını və prosesə zərbə vurulması məqsədlərini nümayiş etdirirdi. Ermənistan tərəfinin Azərbaycana qarşı növbəti təcavüzü beynəlxalq hüququn fundamental norma və prinsiplərini, habelə Azərbaycan, Ermənistan və Rusiya Federasiyası liderləri arasında imzalanmış üç tərəfli bəyanatların müddəalarının və Azərbaycanla Ermənistan arasında əldə edilmiş razılıqların kobud şəkildə pozulmasıdır. Ermənistanın bu addımları aparılan normallaşma və sülh prosesinə tamamilə ziddir. Azərbaycan dövləti işğaldan azad edilən bu ərazilərində geniş miqyaslı bərpa və quruculuq işləri aparan bir zaman
zamanda. Ermənistan təcavüzə yol verməklə bu prosesə hər vəclə mane olduğunu növbəti dəfə nümayiş etdirdi. Baş vermiş təxribat, qarşı durma, itkilərə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə qarşı hər bir addımların qarşısı qətiyyətlə alınacaq. Ermənistan Silahlı Qüvvələri Azərbaycan-Ermənistan dövlət sərhətində təxribatlara davam edir. Və maraqlı məqam da var. Bu təxribatlar Rusiya sülh müramlı kontingentinin gözləri qarşısında baş verir. Ekspertlərin fikrincə vəziyyətdən yeganə çıxış yolu dövlət sərhətində bufer zonanın yaradılmasıdır. Artıq son bir ay ərzində Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Laçın və Kəlbəcər rayonları istiqamətindəki təxribatları, Azərbaycan ordusunun həmin rayonların ərazisindəki mövqelərinin müxtəlif çaplı silahlardan atəşə tutulması halları intensiv və sistematik xarakter alıb. Dəfələrlə Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat diversiya qruplarının Azərbaycan Respublikasının ərazisinə sızma cəhdləri müəyyən edilib və hərbi birləşmələrimizin sayıqlığı nəticəsində onların qarşısı alınıb. Bütün bunlar da Ermənistan tərəfindən Azərbaycan sərhədləri boyunca hücum təyinatlı silahların, ağır artilleriya vasitələrinin və şəxsi heyətin cəmləşdirilməsi fonunda müşahidə olunur. Bu gecə təxribatlar daha geniş şəkil alıb. Son aylarda istər Ermənistanın müdafiə naziri, istər digər yüksək çinli rəsmiləri Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə hərbi qüvvə göndərmədiklərini deyirlər. Həqiqətdə gördüyümüz mənzərə isə onu deməyə əsas verir ki, bütün deyilənlər cəfəngiyatdır. Həmin ərazilərdə Ermənistan silahlı qüvvələrinin şəxsi heyətinin və hərbi texnikasının mövcudluğu vəziyyəti daha da gərginləşdirir. Bu gecə həmin hərbi birləşmələrin məkirli fəaliyyətinin üstü açıldı. Azərbaycanın Qarabağ və Şərqi Zəngəzurda geniş miqyaslı və çətin humanitar mina təmizləmə əməliyyatı hər kəsə yaxşı məlumdur. Elə ermənilərə də. Mina xəritələrini verməyənlər indi də Azərbaycan ərazisini yenidən mina ilə çirkləndirmək niyyətindədirlər. Paşinyan hiss olunur ki, necə ki 2 il bundan öncə avanturist bir davranışın təkrar etmək niyyətindədir. İndi deyəsən dəmir yumruğun dadı başından keçib və yeni hansısa bir təxribatlar törətməklə İstəyir prosesa özünü daimi himayə edən qüvvələri cəlb etmək. Anlayır ki, necə ki müharibəni uduzmuşdu 2 il bundan öncə, indi hiss edir ki, sülhü də uduzur, ona görə ki, mövqeyləri zəifdir. Ancaq necə 2 il bundan qabaq onun əziyyətini çəkdi, zərərini gördü, düşünürəm ki, indi də eyni müşahidə olunacaq. Ermənistan hərbi siyasi rəhbərliyi burada da ikiyüzlü davranaraq sözdə sülh müqaviləsi üzərində işlər aparıldığını deyir. Əməldə isə hərbi avanturlarla qəsdən regionda vəziyyəti gərginləşdirmək, sülh müqaviləsi üzrə danışıqların baş tutmasını pozmaq, 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanat üzrə öhdəliklərini yerinə yetirməmək, Azərbaycanın Qarabağ və Şərqi Zəngəzurda apardığı tikinti quruculuq layihələrini ləngitmək, Ermənistan əhalisini və beynəlxalq ictimaiyyəti çaşdırmaq üçün ardıcıl fəaliyyət göstərir. Bu əməllər onu deməyə əsas verir ki, hazırki vəziyyətə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bu günlər Ermənistan deməli dezinformasiya maşını işləməkdədir və yenə də beynəlxalq ictimaiyyəti çaşdırmaq istəyirlər ki, guya biz Ermənistanla sərhəddə guya biz atəşkəs pozmuşuq, guya biz hücuma keçmişik, guya Azərbaycan deməli mülki obyektləri mülki infrastrukturu hədəfə alıb. Bu kimi dezinformasiyanı bugün Ermənistan kütləvi informasiya vasitələri və sosial deməli şəbəkə segmentində çox geniş şəkildə təbliğ edirlər. Reallıq isə başqadır. Bəli, Azərbaycan ictimaiyyəti bu günləri onun fərqindədir ki, ölkə prezidenti Cənab İlham Əliyevin rəhbərliyi altında biz öz post-müharibə dövrünün hədəflərinə çatmaq istiqamətində əzmkarlığı nümayiş etdirdik. Və düşmən hesab edirəm ki, o qisas əməliyyatından görünür ki, dərs almamışmış. İndiki mərhələdə mesajımız ondan ibarətdir ki, siz öz əraziləri saydığı ərazilərdən də bizim əskərimizə atacağınızın atəşin qarşılığını kar qalmayacaq sizə. Dolayısıyla o bölgələrdə də Azərbaycan əskəri hardan atəş açılırsa o ərazini nəzarətə götürəcək, hardan atəşə açılırsa o atəş nöqtəsini susturacaq, hərbi hədəflər harda varsa, hərbi obyektlər və hədəflər Azərbaycan misli ilə Ermənistana qarşılığını verəcək, bu hədəflər məhv ediləcək.
Vətən müharibəsindən qalib çıxan Azərbaycan ordusu ötən 2 ilə yaxın müddət ərzində Ermənistan tərəfindən ölkəmizin ərazi bütövlüyü və suverenliyinə olan təhlükələrin qarşısını almaq üçün zəruri tədbirlər görüb. Bəs bu təxribatlar nə vaxta kimi davam edəcək? Bütün bu ehtimalların üzərindən bir dəfəlik xətt çəkilməsi üçün yeganə bir çıxış yolu görünür. Ermənistan son nəfərə kimi bütün hərbiçiləri Azərbaycan ərazisindən çıxarmalı, Azərbaycan sərhədinin yaxınlığında təhlükəsiz zona yaradılmalıdır. Bununla da Ermənistan sülhə məcbur edilməlidir. Çünki revanşizm xülyaları davam etdikcə bu dəyirman hələ çox su aparacaq. Sabir Bilalov, Nuray Mustafa, Röyə Qarabağlı, Zahir Bayramov, ASTV Xəbər. Saatın ən son xəbərlərini təqdim etdik. Bizi izləməyə davam edin. Efirimizi isə Tele Səhər davam etdirəcək. Xoş xəbərlərlə görüşmək ümidi ilə.